sustu dudaklarda. Dile geldi tüfekler, benim atam uzaklarda. Cephelerde bir asker, anamızın laylaları. Mendillerde bozuldu, arzuladık ilkbaharı. İsteğimiz yaz oldu, isteğimiz yaz oldu. Sen ey uşaklığım, sen bizden uzak düştün artık. Desteni yeller apardı, yaz soyu eller apardı. Sen ey uşaklığım, sen bizden uzak düştün artık. Desteni yeller apardı, yaz soyu eller apardı. Öz koynuna aldı bizi bu buruklar şehri. Yarı böldük dikenimizi, gözledim al seheri, gözledim al seheri, gözledim al seheri. Denizden, semadan, küleyden, gözlerden, dilerden, düleyden, arzudan, ümitten, dileğden. Soruştum hamıdan, sormuştum arzudan, ümitten, dileğden. Soruştum hamıdan, sormuştum kimsen sen, kimsen sen. Soruştum kimsen sen, kimsen sen, kimsen sen. Soruştum kimsen sen. Ay hoş gördük sizi. Hoş gördük, hoş gördük. Sabahınız hayır olsun, sabahınız hayır olsun. Sabahınız hayır olsun, sabahınız hayır olsun. Ay güzel bir gün arzu ederim her birinize. Hoş gelmişsiniz. Necesiniz ay Nergis hanım? Bu da sefer haraydı? Seferden gelmiş artık. Yani işle bağlı işlerdi daha. Ha, tek eli olsun. Tek eli olsun. Hamının işi işle bağlı olsun. Tek eli. Çok sevinirim. Aha, nəsə atmacalı adam oxşuyur. Atmacalı adam, nəsə atmacalı adam oxşuyur. Nəsə kollegalarına mı söz attı? Yoxsa nə oldu, nə baş verdi biz bilmirik. Ay, Məhəmməd anı yenə, İsmail, Məhəmməd. Maşallah, imtihandakı dəhşət. Ümumiyyətlə, hissi yaşamaq var. İlk olaraq bu uşaqlıq mahnısına, Şəriqli Çörək filminin soundtrack ilə başladılar. Qayıtdım o illərə, təzdən qayıtdım bu yaşıma. Başlandı. Dedim, ay Xuraman, ay Allah, uşaq olanda da belə totuş motuş idin. Yeməli idin, çişləməli idin. Doğrudan. Var da o şəkillərin, hə? Var, hə, var. Atam-anam deyir ki, cəmatın uşağının üzü istəmi, bu köpünü çıxartmaq üçün gedirdilər nəsə köp dərmanı, şüüt suyu zadarlı. Biz ancaq prinsip qalırdıq ki, sənin bu qatlarının arasını prinsip qalıyaq. Səhqiləri keçirtməyə. Xuramı, xaric edirəm. Tezliklə sənə zəng vururam. Ona görə o uşaqlıq şəkillərinin hamısını yığırsan, toplayırsan, onlar mənə lazımdır. Nə edirsən mənim uşaqlıq şəkillərimi? Lazımdır. Sabit olsaydı, deyir, ağları geyinərdim. Geyimisən, qara gəlmirsən üstümə. Mən indi bildik ki, mən ölçülərimi gizlədirəm. Kökəlmişəm. Kökəlmişsən. Kökəlmişəm. Mən özümə dərd eləyirəm. Nəyi? 1 kilo 200 gram kökəlmişəm. Ay qız, Nərgiz xanım, bax uşaqlar, siz də mənə zümrüdün siması yumurudur, qoğal kimi. Yəni, sən kökəlsən də sənə yaraşacaq. Olacaqsan şirin qoğal. Olmaq istəmirəm şirin qoğal. Yox. Zümrü, dünya 5 günlükdür. Yox, paxlama olmaq istəyirəm. İç, kef elə. Başa düşdüm. Bəs iş orasıdır ki, yeyirik, içirik, axırda da kökəlirik. Əş, heç bilmirik başımızı nə vaxt qoyacaq, Allah uzaq eləsin. Yeyim, indi özümə nifrət eləyim onun üçün. Mən başa düşməm, mən özümə nifrət eləyirəm. Rama, sən
belə başlamısan həyata. Belə, belə doğulmusan. Belə doğulmusan. Belə aldı ki o. İndi mən götürürəm, bax keçmiş şəkillərimə baxıram, ağlayıram. Çünki qolumun incəliyi belə düzdür, indi yaşa dolduqca nə olur olsun, o incəliyə qayıda bilməzsən. İki dünya bir ola qayıda bilməzsən. Ya gərək xəstə olasan, o nə xəstəliyidir o? Dünyada modellər, hə. Ya gərək o dediyindən olasan, o da ki ondan olmaq istəmirəm. Bir yana keç orada dur, zəhmət olmaz. Mən kəndimi bildim biləli balıq etliyim. Nərgiz xanım, heç deyərmisiniz ki, bu xanımın özündən də böyük, gözəl, hündür boy, artıq universitetə daxil olacaq bir övladı var. Ağlama üstümüzə, xahiş eləm. Sən həmişə gəlsən, həmişə cavansan, belə də elə davam elə. Bir kilo, 200-lə heç nə olmaz. Sən kilolardan danış. Məni çox həvəsləndirdim bu həyata, Xuramam. Çox həvəsləndim bu həyata. Yaşa, stimul verəm sənə üçün. Ye, iç, kef elə. Ay, sonra da arıqları görəndə qarşımda belə gəzən, oluram depresiya qurbanı. Yaxşı, öz bildiyi də elə. Ah, yeri gəlmişkən də, yeni bir söz öyrənmişəm. Leksikama yeni bir söz gəlib. Nə? Depresiya qurbanı. Yəni, onu kiməsə deyirsən, yoxsa özvə təsir edirsən? Ümumiyyətlə, bundan sonra bütün depresiya düşənlər, bundan sonra bütün depresiya yaşayanlar, ümumiyyətlə, o bu havadan çıxa bilməyənlər, bütün depresiya düşənlərin hamısına depresiya qurbanları deyəcəm. Ona görə də buyur. Düz deyir, bax, görsən nə deyir redaktım, deyirsən ki, sənin depresiyavında qurbanları ola bilər. Ay, sağ ol. Sən depresiya uğrayasan, sənə görə kimsə əzab çəkə bilər. Bu da var. Ay, Allah. Həyatın üzü çox deyir, səhifələsən, gedəcək. Qonaqlar da orada özlərini həlak edirlər. Rahman, nə pişiririk bugün? Mən nə pişirirəm? Orada ən sevdiyim badımcanı görürəm. Elə ona görə də dedim, bugün tərəvəz edeyim. Məcidin üslubuyla yox, öz üslubuyla, o bir dəfə belə bir şey hazırlayıb. Öz üslubumla badımcanları lay-lay doğrayacam. İndiki badımcanları duzlamağa, acısını çıxartmağa ehtiyacı yoxdur. O, öhnə badımcan acılıq. Yumurta və suxariyə batırıb, bitki yağında o üzbüz qızardacam, bir növ elə ət yersiz. Badımcan da çox xeyirlidir, çox faydalıdır. Və göbələkdir, badımcandır, bir də səhv etmirəmsə, lobya məhsullarıdır. Ət yeməyən vegetarian insanlar üçün, misal üçün, mən 9 ilə yaxın ət yemədim. Və o ərəfədə də həkim mənə məsbaq bunları məsləhət gördü ki, əti tam əvəzləməsə də, orada olan bəzi zülalların çoxu da məhz bu tərəvəzlərdə var. Ona görə çalışdığımız qədər çox tərəvəz də qalqın etməliyik. Xüsusiyyət uşaqları dəlili lobyadır, filandır, peşman. Yəni, bu fəsillərdən olan bitkiləri yedizdirmək lazımdır ki, zehni inkişafa, görməyə, ümumiyyətlə də, bax, belə biliyinin hətta artmasına kömək eləyir. Mən də bugün padımcanı hazırlam sənin sevdiyin üçün. Bu sənə görədir. Qonaqlarımız bilmirəm nə yer, nə içmir, amma hal-hazır ki, yeməyimiz sənə görədir, elə qonaqlarımız da gələr, biraz yiyərlər, dadına baxarlar. Yaxşısan mı özün? Özüm yaxşıyam. O gün nəsə əsəbləşdirirdilər səni. Məni həmişə əsəbləşdirirlər. Rastıma çıxdı belə sosial şəbəkədə, diyandım, gördüm. Ay, alır, yox, bu Xuraman, o Xuraman dövməz olur. Mən orada tamam başqa cür oluram. Həyata başqa cürəm. Əslində... Amma nə yazmışdılarsa onu qaçırtdım, amma çox pis əsəbləşmişdin. Qoy əsəbləşmişsin. Hətta blok eləmək istəyirdin, nəsə silmək istəyirdin, o da alınmırdı. Deməli, mən həyatda varam da, deməli, kimlərdəsə qıcıq yarada bilirəm ki, mən bu həyatda varam da ona görə, düzdürmü? Ona görə əsəbləşdirsinlər. Olsun, bu tərəfi də olacaq, bu tərəfi də olacaq. Həyat onda daha maraqlı olur. Neynim özüm özüm? Bunu paylaşıb yazardım yuxarısında ki, özümə verdiyim təskinlikdə mən. Aysa, onu deyirəm deyil, özümə təsəlli verəm. Mən təşəkkür edirəm. Mənim dəyərli və çox-çox qiymətli verişimizin sponsorlarına. Başlayaq mı? Başlayın, yəbə, mən burada sol qulağım. Elə inan mənim də. Ancaq Xuraman sıxırsın. İnan mənim də. Bilmək istəyirəm ki, orada nə söhbətlər gedir. Mən bilmirəm, xahiş edirəm. Ya bu məsələni həll elə, ya da mən çıxım gedim orada həll eləyim. Ya deyil bu məsələni həll et, ya da kökündən bitir. Ay, sağ ol. Xanımdan başlayaq, bəydən başlayaq. Amma mən təklif edirəm ki, ikinizlə bərabər başlayaq. Hə? Çox gözəl, xanım xatın, cavan bir qız görürəm orada. Və bir oğlan var ki... Əl-ələ tutun, gəlin. Əl-ələ tutun, gəlin. Elşad Qarayevdən. Sonra xanım, xanım, xanım gəlir efirimizə. Xəbər ətər başlayır. Ay, gəl.
gördüm bu şeyi. Gel Ceyran'ım gel. Ayağım gel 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 mananım Ceyran'ım gel. Gel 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 mananım Ceyran'ım gel. Telefondan. Telefonu ara koydum. Koydum orada telefon. Koydum. Ya, getireydim. Sen Allah kendi sen yeni kültüründen ne danışırdın? Benim burası uygulduk. Ben isim veririm sen. Ay, ara gitti. Oza bildiler. Ay, sana hanım, hanım, hanım. Sen Allah Zümrüt gör neyle danışırdın. Ah hanım, hanım, sonra hanım. Kendi sen yerim. 30 dereceye koymuşum, eladı. 30 derece, yaşı 30 dereceye koymuşum. Hoş geldin. Sağ olun. Ne yaşı geldin? Hoş günlerde görüşürüz. Ben 3 aya 25 kilo çeki itirdim Zümrüçkam. Niye? Ben bakmadım. Niye? Niye? Arıqlamaq kararına geldim. Yuxa çıxır da bu yavaş. Arıqlamaq kararına geldim. Çox adam da düşünür ki, mən mədə kiçiltmə elətdirmişəm. Xeyr, heç bir əməliyyat elətdirməmişəm. Sadəcə endokrinologun müalicələri ilə. Yəni pəhriz sistemi ilə? Yox, pəhriz sistemi deyil, müalicə sistemidir, insulin dirəncim var idi. Müalicə sistemidir və müəyyən elə bil ki, deyib mənə nələr yemək olar, nələr olmaz və səlam. İndi bizə deməyəcək sən nələr yemək olar, nələr yemək olar. İndi İraq olsun. O insana görə dəyişir, hə? O insana görə bəli, dəyişir. Həm də həkim seçimi yəqin ki, düzgündür ona görə. Hə, mənim həkimim, onu buradan öpürəm, bağrıma basıram, super həkimdir. O göstər, bəni onu göstər. Yox, yox, məni baba bu saat oradan göstərir. Super həkimdir. Profesional olub. Dünən baxıram anonsları yığanda ki, orada mən bir cümlə işlətmişəm ki, 70 efirimiz olursa onun 60 neçəsində Elşad müəllim yanımızdadır. 68-ində. Çox sərt demişəm, qələt eləmişəm, elə demişəm. 71-ində. 70 efirimiz varsa onun 80-ində Elşad müəllim yanımızdadır yəni. Belə şey ola bilməz. Hələ kənardan nə deyir ha? Bayaqdan burada deyirsən ki, hamımız qara giymişik, deyir Elşad Qarayev gəlir. Doğrudan biz niyə hamımız qara giymişik? Çünki Elşad Qarayev gəlir, baxa ona görə. Bari birdən siz. Elşad Qarayev. Bəli. Biz əslində qaraları giyinməməliyik siz gələndə. Nədən? Üzümüz gülür çünki. Ay Allah. İndi o göstərir, bax. Görürüm. Xoş gəldiniz. Xoş günlərdə görüşək. Xoş gəldiniz. Səfalar gətirdiniz. Necə yaraşırsınız bir-birinizə siz? Biz neçə illəri... Qafiyəni gördün mü? Biz neçə illəri bir yerdə işləmişik də. Mən Elşad müəllimin yanında. Yəni, çoxu bəlkə də bilmir bunu. Elə məni Elşad öyrədib müğənni olmağa, ümumiyyətlə meydan girliyə. Nəyi öyrədib Elşad? Toyları toylara aparmağa. İlk dəfə sona xanım, bəli. 1800, 1900 nə? Yox, 1900 çoxdanıncı ildə idi. Yox, 1900 doğrudan neçə? Haradasın, Rəvan onda balaca idi da hələ. Hələ Rəvan balaca idi. Sonax, onda müğənni kimi başlamışsın. Bəli, sonax hanım ilə müğənnət də. Həm oxuyur, həm də aktrisə. Mən aktrisə kimi tanımışam. Mən aktrisəyəm, həm də müğənniyəm. Çünki İncəsənət Universitetini oxuduğum zaman və bitirdiyim zaman Dram Kino Aktor Fakültəsini bitirmişəm və teatrda da işləmişəm öz peşəm üzrə. Amma onu ilə bərabər, yəni universitetdə hələ təhsil aldığım zaman mən artıq bizim Cənikimizin, Cigərikimizin, Elşad Qarayevin yanında idim. Özdə necə mənim meydan girliyə? Əməlli, amma bu havaya girib ha. Elşad müəllimin, çünki Elşad müəllimin toyları təqvimlə hesablanırdı. Bəli. O bu havanı yaşamışsa... Hə, kalendarını toyumuz var idi, kalendarını. Biz yalvar yaxar eləyirdi, yadıva gəlir Elşad. Heç olmasa bircə gündə istirahatimiz olsun. Nə olar? Elə. İndi yalvar ki, bircə dəfə toyumuz olayım. Allah xalqımızı qorusun. Amin Allah. Heç yoxdur. Yox, nədən üstən? Toysuz... Yox, elə şey olmaq. Toy yoxsa deməli biz ölmüşük. İraq olsun. Pula görə deyir, abı. Biz o abı havi ilə yaşayırıq. O insanları bir yerdə görəndə. Səhnədə olsun. 300-350 nəfər, 600 nəfər adamı görəndə. Elə bilirsiniz ki, konsert verirsiniz. Bəli, konsert verir. Həqiqə mənada. Əslində diz deyir. Valla. Mən özüm misal üçün hər gün efirdəyəm. Hər gün efirdəyəm, hər gün bu kameraların önündəyəm. Amma... Evdə darıxırsan. Yox, adam istəyir ki, axşam işi olsun, geçsin işləsin.
Ha. Ya o bu hava var, o toy bu havası var ha. O ki çıxırsan və o qədər insan sənə baxır filan və mikrofonla danışdığı o ya insan böyüyür də. Bəli. Səhnədə doğrudan divləşirsən, böyüyürsən. Ya o həyecanım hələ də var ürəyimdə. Allah o həyecanımızı bizə çox görməsin. Amin. Çünki ondan qidalanırıq. Ondan ya onunla yaşayırıq. Həm də ondan da əlavə belə deyək də bizim bu işimiz maaşlı işlərdir. Yəni maaşdan maaşa da. Amma artıq neçə illəri belə bir işdəyik ki, o deyirlərdə toy marketingində. Və örgəşmişik ki, gündəli heç olmasa olsun da çakımı çukumu. Çakımı çukumu olsun gündəli. Amma biz öyrəşmişik ki, yeni ildən sonra demək olar ki, bir ay iş olmur. Bir ay olmur. Çünki aparıcılarla biz tez-tez söhbətləşirik. Amma yeni ildə sizi görürsünüz. Heç kimin iş yoxdur. Yanvar ayı, fevral ayı biraz zəif aylardır. İndi nə edirik? Nə edirik? İndi səhərin bu vaxtında. Yemək yiyoruz, zaftırıq eləyir. Yox! Kuraman olmadı ki. Toy olmasa da, toylar olmasa da. Onda çay içirir. Toylar olmasa da biz o bu havanı indi burada yaşadacaq. Yaşadacaq. Bəli. Eşad, mən belə bilim toydasınız. İndi bu mahnını siz toyda okumuşsunuz. Xoşbəxt toy. Bu mahnını toyda okumuşsunuz. Yox, isteyenler olur. Amma mahnının içində kinayə var axı biraz. Kinayə orada oturan adamdır, o kimsə deyir, ürəyincə olmayıb o toy. Qonaqlar da var. Başa düşdün. Yəni ki, o vaxtlar, yəni belə mənim qismətim olmadın, get xoşbəxt ol. Hə də, o get xoşbəxt ol. Amma yenə də deyir ki, kədər mənim, sevinç sənin olsun. Məndə onu da yalandan deyir, inan mənə. Yox, bu musiqini, üzülü, sinəm hamurca. Vallahi siz ürəydən demir. Ya adam, get xoşbəxt ol deyirsə, daha yalan, niyə deyirsin? İcaz olar mən bir söz deyim. Filan şey sənin olsun. İcaz olar mən söz deyim. Bu mahnını 1980 ya 79-cu ildə Allah rəhmət eləsin, bizim gözəl sənətkarımız, Resulikamızın əməkdar arası Baloğlan Əşrəf Afiyyə. Elə Baloğlan havası var idi, Baloğlan müəllimin havası var idi. Elə Baloğlandan o vaxt icazı aldım. Düz ikinci kupletimi vermədim mən, yadımdan çıxmışdım. Amma mən inanmıram Baloğlan müəllim, get xoşbəxt ol desin. Orada yəni deyib, get xoşbəxt ol. Deyir, deyir, ikinci kupletini vermədim. Biz mimikasından mimikaya fərq var. Deməkdən deməyə fərq vardı. Adam var ki, deyir ki, sən başı oluyorum, amma ürəyində başqa şey deyir. Sən Landus. Bəli, can, azar kəlməsiylə can kəlməsini elə bilin ki, Antoni. Deyə canıma azar dəyməsin. Bax, burası da bax. Bir sürü vəziyyət xarab olursa, bir də reklamlara keçək, sonra... Keçmirəm reklamlara. Doğrudan? Keçməyəcəksən? Yox, keçinəyəm. İndi görək. Bax, bu dəqiqə deyəcək reklamlar bax. Heç reklamlar olmayacaq. Hətta mən belə eləyirəm, vaxt itirmədən... Reklamsız günümüz olmasın, nədən? Aktrisa müğənni. İfasında. Özü də arıqlayıb fit vəziyyətə gəlmiş. Starlıq yolunda irəliyən. Bəli. Səhnələri də fəth edəcəm. Canını fəda verən. Canını. Köklüyə. Özəl həyatını belə. Yox deyən. Fəda edən Sona xanım, xanım xanım. Gəlim. Bir gül dərsəm gülərsənmi? Haray salsam gələrsənmi? Ayrılığın bəzi aşığını silərsənmi, silərsənmi? Ayrılığın gözü aşığını silərsənmi, silərsənmi? Bu dünyada varım sənmi, vardan əzər yarım sənmi? Bir kimsəni məndən əziz bilərsənmi, bilərsənmi? Sən yarım sənmi, bir kimsəni məndən əziz bilərsənmi, bilərsənmi? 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 Bir kimsəni məndən əziz sevərsənmi, sevərsənmi? Sevərsənmi, sevərsənmi? Sevərsənmi, sevərsənmi? Bir kimsəni məndən əziz
seversen mi, seversen mi? Bir kimseni menden aziz. Seversen mi, seversen mi, seversen mi? Yine özüne has, özüne has. Öldürmesin Emre'ni. Yok, niye? Bir kimseni menim. Bir kimseni menden aziz. Seversen mi, seversen mi? Bir kimseni menden aziz. Seversen mi, seversen mi? Seversen mi, seversen mi? Ay, seviyorum sizi. Ay, sevgiye layık olanları sevmek lazımdı. Ümumiyyətlə sevmek lazımdı. Yalnız musiqilərdə və şeiriyyatdadır. Yox, həyatda da var, Xuram. Nadir hallarda, Zümrüt, gəl etiraf eləyək. Elşad, mən bara gəl. Mahnı onu yerindən oynatdı, fikir bir. Deyən görə sevgisi yadadır. Yaşar dünya gülər, aləmə nur səpilər, sən yadıma düşəm. Gül aşar dünya gülər, aleme nur səpilər, sən yadıma düşəndə. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyata, sevmək üçün həyata. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar, şəfək yer düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu düz dünya. Gün olar, gündüz olar, gündüz olar, şəfək yer düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu düz dünya. Gel alalım. O sonra diyelim. Allah size ömür versin. Sağ olun. Amin. Sağ olun. Allah size ömür versin. Her defa ben bunu yaşadım. Ben de hissediyorum ki çalışır nese etsin ki özde öz ruhunu doyuzdursun. İnsanlara da Elşad'ın hələ də var olduğunu və Elşad'ın oxuya bildiyini sübut etsin deyə hər dəfə bunu sizdən gözləyirəm. Allah sizi var eləsin. Çox sağ olun. Allah köməyiniz olsun. Valla, sənət dünyasının hər dəfə incindiyi və hər dəfə də elə itkilərlə bizi üzür ki, heç ağlımıza gələ bilməyəcək və onun həmişə yaşar olduğunu düşündüyümüz insanları bizdən alaraq çox incidir bizi, çox düşündürür bizi. Və mən bilirəm ki, hər bir itki xəbərindən sonra hamımız düşünürük. Hamımız hansısa bir xəyallara dalıb bir gün olmayacağımızı düşünürük. Və fikirləşirik ki, görəsən biz nələr elədik bugünə qədər. Və inanın ki, heç nə də yadımıza gəlmir ha. Tez fikirləşirik ailəmizi, yaxınlarımızı, əzizlərimizi ki, onlar yəni yaxşımı olacaqlar bundan sonra. Ya mən olmasam onlar yaxşımı olacaqlar. Ya da hansı işləri yarımçıq qoydum, hansı işləri tamamladım. İnanın, min nələ fikir gəlir və bunun heç bir yaş həddi də yoxdur. Əvvəl deyirdik ki, ay qocalanda fikirləşərik. Xeyr. Hər gün, hər yaşda bunu düşünürük artıq. Allah sizə ömür versin. Çox sağ olun. Bilirsiniz, bunları mən niyə ifadəyirəm? Çünki biz olmayanda bunları sevgiyədən qalır da, bunlar arxivdə qalır. Əlbəttə ki. Bunlardan istifadə eləyəsiniz, xaric eləyirəm. Ay, keç, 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 keç. Allah uzaq eləsin. Yox, dünyanı tutub getməyəcək ki. Can. Dünyanı tutub getməyəcək ki, hamımız gedəcəkdir. Burada olaram sənə, kvartolun axırıdır, nə ölməyə ölməyəsəm. Yox, mahnı minor idi, ona görə sən. Biz də Xuramanla gözəl bir söhbətə başlamışdıq ki, Elşad müəllim ifası ilə o söhbətimizi yarıda kəsdi. Əsl mənasında dediyim, yəni heç kim məndən incimə
O musiqilərdə, o şeiriyyatda deyilən sözlər, bir-birinə vəsl olunmuş, bir-birinə olan sevgi indi yoxdur gənclər arasında. Hətta qurulan ailələrdə belə yoxdur. Valla yoxdur, tam-tamla sevgi yoxdur. Bilirsən niyə görə, mən bir şey deyim də, yəni bu mənim həqiqətən də yaralı bir mövzumdur. Çünki insanlar, illa ki cavanlar da deyirlər, yəni indiki gələn nəsil, Allah onlara da təbii ki, hamısına can sağlığı versin. Sevirəm sözü deyəndə onun əhəmiyyətini, o yükün ağırlığını daşımırlar. Sanki özlərinə borc bilirlər ki, elə dilimə getirdim, sevirəm sözü dedim. Onsa adi bir kəlam olub artıq, adi bir söz olub. Çox adiləşdiriblər. Sevirəm sözü əslində çox böyük bir mənadır. Sən bir xanıma sevirəm deyirsənsə, deməli sən onun bütün özünü, həyatını, problemlərini, mənfilərini, müsbətlərini, hamısını üzərinə götürüb və ondan irəli çıxış edərək sən deyirsən ki, sevirəm. Və hətta mən bir şey deyim ki, mən bəzən heç xoşlamıram da mənə deyəndə sevirəm. Çünki bəzən insan öz hərəkətləri ilə subut edir ki, o sevir. Və sevirəm sözü artıq... Amma sonradan bir şey də var ki... Sevirəm səni. Mənə yaxşı bilirsən, mən bütün kişilərə şamil eləmirəm. Heç belə deyim də, əstəğfurullah, bütün bəylərə də şamiləyəm. Amma elə bilindi, bəzən bəylərdə tərsin olub. O vaxtı görürdük ki, evdə nəsə bir söz olar, söhbət olar. Evdə söz olar da, söhbət olar da. Yəni, şirin tərəfidir o. Xanım küsərdi, gedərdi atasının evinə. Və bəy də gedərdi 1-2-3 gün hesabı ödəndən sonra. İndi kişi gedir. Bəy gedərdi bir qaynatağın qapısını görərdi ki, həyat yoldaşımı bəli götürməyə gəlmişəm. Bir xanım da naz eləyərdi. İndi yenə deyirəm, bütün bəylərə şamiləyəm, indi tərsin olub. Evdə nəsə söhbət olanda kişi bütün... O, ruslar demiş, veşvüşünü götürür, çıxır, gedir. Vəssalam. Elə şey mi olur? Kişi yığış, yor veşvüşünü. Yığış ona kişilər. Gedir, veşvüşünü evinə. Amma, Kurama xan, belə bir şey var da. Elə şey olur. Müsbət, mənfi qütbələr var da. Bunlarsız həyat yoxdur. Amma bir dənə də şey etiraf eləyim mi sizə? Bax, indi hərdən düşünür ya ki... O vaxtı oğlanlar qızları şeirlər vəsv eləyərdilər, şeirlər deyərdilər, qızlar da əriyib ölüb gedərdilər. Bugün şeir deyən oğlanları belə deyir ki, ətin tökülsün sənin. Onun şeirinə belə inanmır. Sərək deyirlər ya ona. Yəni bir sözlə, bir sözlə. Hətta bugün bir balaca tərsinə də olub da, bugün qızlar oğlanlara şeir deyir. Şeir vəsv eləyir. Bir sözlə. Ona gələdə kişi beşini, üçünü götürür, çıxır gedir evdən. Şeir kimi qadına. Bir az onbaşı o gəlib. Allah eləməsin. Daha ardan bilirsən. Yox, mən ətrafımda insanların çox olmağından düşünürəm. Kişi kimi olmalıdır, kişi axşam öz qapısını özü bağlamalıdır. Yəni, mən bunu bilirəm. Özü açıb, özü bağlamalıdır. Özü açıb, özü bağlamalıdır. Bir sözlə. Bir sözlə. Bir sözlə. Şeir kimi qadınlar, şeiri yazan və şeiri bilən insanların sətirlərində qaldılar. İndi nə o şeir yazmağa qadınlar var, nə də ki şeir yazan bəylər. İndi şeir yazdırırlar. Şeiri yazmırlar artıq. İndi yazdırırlar. Şeiri hiss elətdirmək lazımdır. O sevgini yaşatmaq lazımdır. Mən bir dənə çıxdım. Ki o da yoxdur. Mən isə çox üzr istəyirəm hər birinizdə. O xeyir bir dənə. Mövzu böyük mövzudur, davam eləyəcəyik. Mən ki, həftə başlayandan deyirəm, Xuraman gəlsəydi, biz bir qadın mövzusu açardıq. Davam eləyəcəyik. Amma bizə o sevgini, o məhəbbəti, o ayrılığı mahnılarında yaşadan bir xanım var Azərbaycanda. Respublikamızın xalq artisti var. Hansı ki, ötən ilin sonlarında öz fanları ilə görüşdü. Təzə ildə başladı. Dedi ki, mən gedirəm Mərdəkana əhali ilə görüşməyə. Orada da mənə sevənlər çoxdur. Dedi və kütlənin o əhalinin də içərisinə girdi. Baxaq. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Mərdəkən Mədəniyyət Sarayında xalq artisti milyonların sevimlisi Pop Kraliça Röyayxanla görüş keçirildi. Xalq artistini tutmuşkən, tədbirdən öncə həyəcanını bizimlə bölüşməsini istədik. Əslində, çox həyəcanlıyam. Uşaqlar maşında gəndə əlmə əl vurula, deyək, buz kimi də əlləri. Deyirəm ki, elə demə, elə demə, həyəcandan dilim topuq çalacaq.
Bu hayatımda ilk defadır. Yo, ilk defadır ben. Ona göre bilmiyorum ne baş verecek. Yani var var. Hemşe bir var okuyursan, bir var söhbət edirsən. Bəzi məqamlara toxunacaq ve onları ifamızla bitirəcəyik o kəlmələri. Ama bütövlükcə yəqin ki bir saatlik danışıqlardır. Bilmirəm yani. Görəsən nə suallar hazırlayıblar. Ay. Görüşdə mədəniyyət işçiləri, musiqi sevərlər, media əhli və qəsəbə sakinləri iştirak etdi. Arzularım mənim çoxdur və onları da sağlam birlikdə yaşamaq arzuluyorum. İnşallah. Pop Kraliça ona ünvanlanan bütün suallara tam səmimi şəkildə cavab verdi. Azərbaycanlı kimi sizinlə fəxr edirəm. Azərbaycanlılarla fəxr edirəm. Çünki biz yaşadığımızı yaşadıq. Mən çox sevinirəm ki, ən çox mənim balam oranı görəcək. O igid də ki, oranı xilas edəndə qanlarından, canlarından keçdilər və bizim balalarımız otobarları gəzəcək. Fəxr hissi keçirirəm. Tədbirdə Röya Ayxan ən sevilən hitlərini səsləndirdi. Əsil izdiham yaşandı. Mən ürəyimdə bilirdim ki, mən əməli başlı bir konsert verəcəm. Dedilər, yox, iki mahnı, sual, cavab. Çünki mən o qədər açıq-aşkar yaşayan adamım ki, bu adamlar mənim haqqımda hər şey bilir. Nə soruşacaq yəni məndən? Çıxan hər kəsi soruşacaq. Çəkəcəkdirəsiniz bizdən çəkəcək. Gözəl idim. Oradan öz əzizlərimlə, qonşularımdan, Xəzər rayonu sakinlərlə görüşmək. Çox gözəl idi. Bəli, və bir çox yerlərində üzvü seçildim. Hər bir mahnını oxuyurlar zaten əzbər. Sənə görə də, sənə görə də. Başqadır da. Qeyd edək ki, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Mərdəkən Mədəniyyət Sarayında qonağımız var layihəsi çərçivəsində bir sıra daha məşhur simaların iştirakı gözlənilir. Nə gözəldir. Yəni, hər bir sənətçi, hər bir sənətçi istəyər ki, onu sevənlərlə görürsünlər. Çox gözəl bir layihədir, çox gözəl bir addımdır. Mərdəkan Mədəniyyət Mərkəzini də burada alqışlayıram bu addımlarına görə. İnşallah ki, davamlı olsun. Röyanın uğurları bizim hamımızın uğurumuzdur. Çünki Röyanın biz hamımız çox istəyirik. Onun bu sənətə necə əziyyətlə gəldiyi mənim gözümün qabağındadır. Bu xanım doğrudan da dəyər. O adda ona dəyər, o tamaşaçıların sevgisidir. Çalışmaq lazımdır. Mütləq. Mən ulduz oldum. Mən xalq artisti adını aldım. Hə, otur evdə. Aldım, otur evdə. Bundan sonra oturum, onun keyfini çıxardım deyə bir şey yoxdur yəni. Mən ümumiyyətlə bütün bizim sənət adamlarına uğurlar arzu edirəm və o uğurları həmişə dəyərləndirsin. Dəyərli olsun. Hər zaman. Yəni ki, kim hansı təbəqədədir, əməkdarıdır, xalqıdır,
alsınlar o sənət adamları, o adları da. Yəni, hər kəs onu arzu edirəm. Çünki çox nadirən olur elə bir sənət adamı ki, şarap batan gəlsin də, yəni heç bir şeyin əziyyətini çəkməsin. Çox vaxtı sənət adamları... Elə də ola bilir. Mən də deyirəm, nadirən olur da belə bir şey. Bugünkü gündə bir gecədə məşhur olan insanlar var. Hansı ki, bir gecədə də sönürlər. Amma necə ki, bəzi aparıcılar da istəyir gündəmə gəlsin və s. və ilaxır. Yəni, sən sosial şəbəkədən üzə çıxmısansa, İnan mənə ki, sosial şəbəkə olmayanda da sönüb gedəcəksən. Təbii. Yəni, xalqın seçdiyi, xalqın sevdiyi və hələ internetin bu qədər aktiv olmadığı bir dövrdə dünyaya gələn insanlar bir ömür boyu qalıcıdırlar. Ki, röya da onlardan biridir. Yəni, o dövrdən bu dövrə də bütün əziyyətləri göz önündədir, zəhməti göz önündədir. Maşallah. Öpürəm buradan onu, ürəkdən qıcaqlayıram. Eşad müəllim, siz də görüşündə insanlarla. Valla insanlar olsa mən hər gün, yox, Röya xanım belədir ki, onu həmişə tək etərə gedə bilmir axı. Biz hər gün elə millətlə görürüz. Mən özüm Xəzər rayonun sakiniyəm. Görüşürüm. Mərdəkan sakiniyəm də özüm. Onu mən hər gün görüşürəm, bazara girirəm. Metroya girəmirəm, belə ürəyim darıxır ora girəndə nəsə. Marketə gedirsən də. Marketlərə girirəm, hamısına. Bazara zədə girirəm. Haqdan bazara gedirəm. Amma orada da baxıram ki, deyir ki, bu niyə gəlir bir bazara? Sizin, Allahım da deyir ki, siz niyə bazara gəlirsiniz? Çox qəribə baxırlar. Mən bir şey deyim, dəfələrlə olub marketdə, bazarda rastlaşmışam. Sonu xam, siz də gəlirsiniz bazara, marketə. Bax, belə şeylər olur. Yəni ki, sanki... Ən çox sevdiyim şeydir bazara gedirsən. Əlbəttə ki. Marketə də gedirsən. Marketə də gedirəm, belə bazara da gedirəm. Qəribə baxmırlar. Baxırlar. Baxırlar. Adamı qınıyırlar. Özü utanıram yəni. Əlbəttə qınıyırlar. Bəli. Adam niyə səkizdən adamdan pomidor alsın? Çünki ürəyim qalır. Birindən alırım, deyim, nə niyə almadın? Gedirəm, ondan da alıram. Ondan da alıram. Sən 100 qram, 100 qram al da, hə? 100 ondan, 50 qram. 100 qram alsan, 10 dənə alır. Reklamlar. Deməli, bu musiqinin sözləri... Mən edirəm, niyə gülərim? Musiqinin sözləri Süleyman Rüstəmindir. Musiqin isə... Musiqin isə mənim əziz dostum, qardaşım. Oğlum. Oğlum Rəvan Qarayevindir. Ay, nə gözəl. Rəvan. Salamlayıram. Rəvan yatıb əşəyi. Ürəyiniz yatıb. Biraz gec durandı. Onun toyları vardı atasına. Gec gəlir, gec də durur. Yoxara gəlsə baxma da qret eləyir də, gəlsə, nə olar? Obyekti də açırıb, sonra market açır. Mən obyektim var da, canlı obyekti. Aysova xanım, xanım. Can. Aktrisalıq fəaliyyəti var indi? Var. Təkliflər də varmı əvvəlki qədər? Var, şükürlər olsun. Mən bir şey özümdə müşahidə etmişəm ki, mən nə zaman başlayıram özümə diqqət yetirməyə, özümü sevməyə, özümü lazımlı olan çəkiyə salmağa, şükürlər olsun, təkliflərim də çox olur. Niyə? Hər cəhətdən təkliflərim çox olur. Cəhətlərin birində də. Qoçik-tok çeydiyində. Hər cəhətdən təkliflərim çox olur. Hər cəhətdən? Yəni ki, sənət baxımından da çox olur. Şəxsi həyatımda da düzdür, heç bir şey misal. Görsən, xuramam. Deyirəm, arıqlayım, deyirsən, yox. Bir ki, o 200 qram, bayaqdan mən qulaq asırdım ki, arıqlayım. Bir təkliflərini alıb məlim. Bax, indi bəysizdə, kişi xaylağısız, düzdür. Bəli. Yəni, kilolu olanda sona xanımı sevmək olmazdı ki. Bir dənə mənə... Yox, sevirdilər. Bu sualıma cavab verir. O qədər sevmirdilər də. Sevirdilər. O qədər sevmirdilər. Sevirdilər. Həqiqətən, Xuraman, mən bir şey deyim. Amma cəhd eləmirdilər. Mən heç vaxt çəkimi də kökələndə də gizlətməmişəm. 107 kilo çəkiyə qədər gəlib çatmışdım. Amma bir şey deyim, onda da sevirdilər. Amma onda belə deyək də müəyyən bir kütlə sevirdi. Amma indi töv kütlə sevir. İndi də töv olmasa da, amma artıq çoxluq təşkil edir. 80% sevir də, bəli. Amma artıq çoxluq təşkil edir. Sən ən xoşuma gələn nədir bax bu qədər cəhətin içərisində? Mənə ləzzət eləyir filan şey dediyim. Mən sevirməyi xoşlayıram. Xoşlayıram, ümumiyyətlə, fərq etmir. Bunu məni xanımlar sevir və yaxud bəylər sevir. Fərq etmir. Yəni, mən insanların sevgisini xoşlayıram. Sona şəxsən mən istəyərdim ki, özü sevməsin.
o sevilsin. Ha. Çünkü sona sevende dəhşətli bir şeyler baş verə bilər. Ha. Dəhşətli bir şeyler. Kuraman məni orası da var. Ona göre sola sen sevmə. Onda mən bir uzaq oturuyorum. Həqiqətən də mən deyim, bir şey deyim də. Yani mən sevəndə, mən demirəm ki, bəlkə də o insana da zülüm verirəm, amma özümə o insandan daha çox zülüm verirəm. Amma qadın xoşlayır da bunu da. Qadın bunu xoşlayır ki, o qədər sevsin, aşık olsun ki, o zülmü çəksin. Yox, Sezen Aksu'nun mahnısında sözü var, elə bir sözü var. Hətta acı çəkəni sevir qadın. Zümrüt, amma bir şey var da, acılar çox çəkmişəm. Artıq mən düşünürəm ki, mənim haqqımdır xoşbəxt olmağa. İnan mənə bir yaş əsrindən sonra hamımız elə düşünürük, ha, bəsdir. Acısız, ağrısız. Çünki mən hər cəhətdən, da özünüz də gözəl bilirsiniz, o notlara deyir, qayıtmaq istəmirəm. Amma mən hər cəhətdən ağrını, acını çəkdim. Yəni, həyatın... Hər tərəfini gördüm. Hər şilləsini yemiş insanım. Bəli, şilləsini yemişəm. Amma indi istəyirəm onun tortunu, pirojnasını. Sığalını. Hə, onun sığalını. Şilləni vurdu həyat mənə. Yəni, onu sevəm. Yəni, bugünkü gündə də belə deyək ki, bəylər sevirlər. Amma bax, buradan bəylərə də səslənirəm. Aha. Hansılar ki, bəli, mənə təkliflər gəlir ki. İki qat səslənir, iki qat. İki qat. İki qat səslənir. İki qat səslənir. Mən bir şey anlamıram. Sevəndə nə təklif gələ bilər ki? Nədir, deyir, gəl, sevgilim. Subay xanımdır, nə təklif gələcək? Başa düşdüm, təklif. Təklif var. Təklif ordu ki, yəni bir yerdə olaq da, hər zaman bir yerdə olaq. Mənimlə olarsam mı, mənim qadnım olarsam mı? Bəli, amma mən belə deyək də, mən o təklif gələnlərə üzümü tutub səslənirəm ki, mənim əzlərim min ölçüb bir biçin məni kimi xanıma təklif edəndə. Çünki mən çox, mən Şiraslan Gürsəsliyəm, Şirbürcündənəm və çox tələbkar qadınam. Mən özümə qarşı həddindən artıq diqqət, nəvaziş, qayğı tələb edən insanım. Onu görmədiyim bir yerdə mən orada qala bilmərəm. Oy, salam, itirdim bax indi bütün tələbləri itibarə. Nə qədər istəyənlərim vardı hamısı. O da tələbim var. Getdi. Amma Zümrüt xanım, bir də icazə versiniz. Adam var ki, həftədə iki dəfə arıqlayır. Necə olur o? Hər həftə kilo yarım, üç kilo çək atır. Elə mən eləyəm də. Sən yox, Quraman iki dəfə bir işə gəlir, o pilləkəndən qalır. Yəni, siz necə sevgi mövzusundan o pilləkənlərə qalxdınız? Yoxdur, yoxdur ya. Romantikə yoxdur, bay romantik. Kişiylə qadının fərqi. Mən, bir dənə üzr istəyirəm, mən yaxşı biləm. Qadirə, mənlə danışanda yerinizi əyləşdir. Nə danışıram, mən sözümü biləm. Əvvəl köklükdən başladıq ki, kökdə sizi nə bax sevirdilər, necə sevirdilər. Deyən da səndə. Təkliflər necə gəlir. Hala, əvvəldir. Köklükdən başladı. Mən də ütoqu istəyirəm köklükdən deyəm ki, məsələn, Xurama xanım iki dəfə verilişdə olur, pilləkəni hər gün qalxanda, iki dəfə qalxanda kilo yarım çək atır. İnşallah ki, Xuraman da elə... İnşallah, hər gün gəlsə, Xuramanı gəlsə, mən sizi burada görməyəcəksiniz. Eynən, Xuraman da qoy bir neçə aya bir xeyləm kilo versin, siz də baxın. Yox, Xuraman kilo versin. Hamının acığına. Yox, yox. Mövzun sevgidən keçdi mövzun mənə. Mövzun bayaqdan atdı Xuraman. Zümrüt, bax, bayaqdan, bax, bayaqdan, Zümrüt. Xuraman mənim haqqımda danışırdı. Ay, Eşad, hara doğruca getsin? Ay, Eşad, dayan, dayan görürüm. Ay, Eşad, məndə yanda. Siz gəlməyin. Onu tut, onu tut. Naməhrəm, Eşad. Bab, bayaqdan hamı danışır ki, biz Xuramanı bu cür görmüşük. Xuraman bayaqdan mənim haqqımda danışır, çünki məni gözəl tanıyır. Xuramanla mən illər boyu, biz Gənc Tamaşaçılar Teatrında, yadıma gəlir də Xuraman, gözəl günlər. Mən sizə bir şey deyim. Qız həyəcanlandı, çox məhdətdə. Xuraman arıq olan vaxtlarda... Sana gəl bir sözümüz üçün də. Qaçmaqlar verməyəcəksin bunlardan. Hayır, bizi verməyəcəm sən. Xuramanın bir dənə gözəl bədən quruluşu var. Əsaf! Hə, həqiqətən. Mən olanı deyirəm. Bir dənə hakimi yaxından göstərin. Hansını çəkir, gəlib buraya. Arıq olan vaxtlar. Biri götürün kinündə gəl. Kinündə götür, gəl buraya. Ay, Eşad bəlim, hay şey deyil. Onun sözünə görə deyil. Sizə nə var, qadınlar məktəbə danışırlar. Sən onu görməmişsən axı, o normal şey biz elə bir sevgidən da... Mən hiss edirəm. Sevgidən Xuramanın figurasına qədər məsələ gəldi, çatdı. Ooo!
Ay Kuraman, can Kuraman. Ne de heyecandan değil. Kuraman üstüme geldi. Ne de heyecan değil. Korkma Kuraman. Heyecandan değil. O Eşat Karayev'den kimler korkuyor? Korku kimler? Ben oyla düşmelerim. O eyleşsin orada. Eyleşim karşı eliyorum. Aaa. Oy bu neydi böyle? Kuraman halası. Benim konuşudur rayonda. Ay babam git kurban ol. Ona görmə Kuramanı çox istəyirəm. Onu çox istəyirəm ki. Git halasına zəng vur. Kuraman ümumiyyətlə istənilərsi qız da axı. Çox qəribədir. Kuraman sən də şirsən də ömrüm günü. Mən də şirəm. Sən də 3 dənə şiraslan gürsəslilər burdadır. Amma fikir verin. Buğa var e burada. Bizən neynir də ki. Amma fikir verin ki. Vay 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 buğası. Üçünün də biraz fərqli xasiyyətləri var. Balaca. Yox, bax biz məsəl üçün indi deyəcəyik sevgidən danışırdı. Bayaq bəylər haqqı. Ölürəm bu mövzunu artıq. Mən də ölürəm. Bayaq məsəl üçün dedik ki, bəylər belədir, helədir, ay xanımlara diqqət ayırın. Amma haradasa xanım da gərək qadınlığını qoruyub saxlasın. Məsəl üçün, dırdır eləyən xanımı kim sevər? Bütün günü dırdır. Yəni? Həyat yoldaşı dırdır dalayan, dırdır eləyən. Şey elə bir hərəkət eləməsin ki, dırdır da eşit. Yox, telefona gələn. Kişi hərəkəti dırdırdan sonra eləyir. Kişi hərəkəti dırdırdan sonra eləyir. Mən bir şey deyim də, qoy məndən heç kim inciməsin, açığı deyim. Bunu düzdür, hamıya da şamil etmirəm. Amma bəzi xanımlar, xahiş edirəm, bəyləri qudurtmuyor. Nə barədə, nə barədə? Yo. Etik kəlmələrimizə diqqət edək. Nə barədə, yox, ona görə yox. Çünki bunu hamıya şamil edə bilmərik. Mən gördünüz nə vurğuladım, dedim hamıya şamil, amma müəyyən, nə barədə? Yəni, özünüz ilk öncə hərəkət etməyin, hərəkətə keçməyin. Yəni, özünüz... Heç razı deyiləm. Özünüz o qədər aktiv olmayın. Buraxın hər şey bəylərin ixtiyarına. O qaldı keçmişdə. Heç razı deyiləm. Sevirsənsə, hissin varsa bunu bildirməlisən, yaşamalısan, vaxtında... Yox. Xanım bir balaca belə... O heç də, təbii demirəm ki, xanım belə... Hücuma keçməlidir. Sirli bir dünya qalmalıdır kişi üçün. İndiyə sir qalan ay sona. Mən yenə də deyirəm, ümumiyyətlə ailə qurursansa və yaxud da bir yerdə didsə insan, onlar bir-birini sözsüz başa düşməlidir. Yenə deyirəm, bayaq bəyləri qınaq atəşinə biz tutduq. Amma xanımdan da çox şey asılıdır. Bəli, bəli, tamamilə razıyam. Kişi xoşdur ki, onun qayğısına qalasan. Bəli. Kişi xoşdur ki, onun gülərizdən qarşılayasan. Bəs qadın xoşlamır onu. Yeməyə hazır olsun, paltarı üçün olsun. Bəs qadın onu xoşlamır, qadın da xoşdur. Qadın da xoşdur ki, kişi o qədər ona qayğı göstərsin ki... Kişi nə qədər qayğı göstərsin? Və burada, mənim sosial şəbəkəni sirkələyən və hətta çox böyük qınaq obyektinə çevrildiyim, məni həmkarlarım belə qınadı o sözlərimə görə, yenə mənim fikrimə gəlib çıxırsınız. Bəli, qadın dırdır eləməz, vur-vur eləməz, qadın telefona girməz, ərini güdməz, hər şeyə nunu soxmaz. Həyat yoldaşımı xoşbəxt eləmək üçün, təbii ki, qarşılıqlı olaraq xoşbəxt etmək üçün əlindən gələni eləməlidir. Amma və lakin o cür xanımlar da axırda tərk olunub gedirlər yəni. Yenə gəldim mənim fikrimə. Mən bu fikrimi nə etsəniz də dəyişmərəm, ömür boyu dəyişmərəm. Yəni, indi bir şey də var. Nə qədər yaxşı olursan ol, səni yəni tərk edib gedəcəklər. Zümrüt, bir şey var. Biz niyə bilirik ki, mən bir şey deyim, biz niyə, yəni ümumiyyətlə bu ilk veriliş deyir, çox verilişlərdə bu problemdir ki, biz qadının gözəl bilirik ki, nə lazımdır onu etməlidir. Hə, o qanunları. Qadın belə olmalıdır, dırdır etməməlidir, bunu eləməməlidir. Xoreyi vaxtı-vaxtında, kişiyə baxmaq vaxtı-vaxtında, qayğı o bu. Dünən qırıl düşmüşdü burada, ne deyəcəm? Bəs niyə biz kişinin onun üzərinə düşənləri belə qoymuruq bunu şeyə? Yox, bəyəm elə ailə yoxdur ki, kişi gözəldir bir ailə başçısı kimi, amma xanım xanımlığını yerinə yetirmir. O da var. O tərəfi də var da. O da var, o da var, təbii ki. Sözünün canı odur ki, hər iki tərəf bir-birinə diqqəti, hörməti mütləq olmalıdır. Ona görə də mən düşünürəm ki, həyatda gerək hər iki insan bir-birinə rast gələndə bir-birlərini tamamlamalıdır. Bəli, məncə də. Bəli, insan öz yarını tapana qədər. Və bir-birlərinin xasiyyətini götürərək, bir-birlərinə uyğun olaraq yaşamalıdırlar, hərəkət etməlidirlər. Dünən burada çox böyük bir mübahisə var idi. Niyə? Məcidlə qırdıq bir-birimizi. Mən də verişin axırda dedim ki, bu məsələ kaş ki, Kuraman burada olaydı, Kuramanla danışardıq. Məcid, yəni sən o döyülsən. Deməli, möv
Başımıza düşdü burada. Mənə baxdı, dünənki qonaqlarımız kim idi, qurban olmadım. Məcid idi, elə mən bir də Məcid. Əli Kiram müəllim buradaydı, Əli Kiram buradaydı. Əli Kiram oğluydu. 50 qram müəllim buradaydı, 50 qram. Və bir xanım da var, da səhv etmirəm. Əli Kiramı salamlayırıq buradan. Hə, də Sayqa, Sayqa da buradaydı. Deməli, mövzu nədir? Danışdıq o vaxtki sevgilər, o vaxtın məhəbbəti, o vaxtın evlilikləri, bir də bugünkü məhəbbətlər və s. və ilaxır. Söhbət gəldi, orada bağlandı ki, daha doğrusu mən bağladım söhbəti orada ki, ailə, gənc ailədir də, Əlikram mənim dedi ki, biz hamımız bir yaşayırıq, belə mehribanıq, belə gözəlik, Allah həmişə mehriban eləsin. Amma bəzi ailələr var ki, misal üçün, o ailə qaynana-qaynata yanında heç cür mümkün deyil ki, yaşaya bilmirlər. Çünki yenə bizimkilər, misal üçün, mənim evdə atam da o sözü deyir hərdən ki, mənim dövrümdə filan şey belə idi, filan şey. Deyirəm ki, ay ata, sənin dövrün o dövrdür ya, o dövrdəki fikirlərimi bu dövrə gətirə bilməzsən. Bu dövrdə gənclər başqa cür yaşamaq istəyirlər. Misal üçün, o vaxtı deyirdilər, qaynılar deyirdi ki, mənim gəlinim səhər 6-dan durmalıdır, oturmalıdır, səhər yeməyi hazırlamalıdır, bunu eləməlidir, onu eləməlidir. Yox, hələ həyatı sürmək var. Niyə 6-da mən dururam ki, mənim həyat yoldaşım saat misal üçün 10-da durur, gedir. Mən əlbəttə bilirəm, bir saat tez duraram, bir özümə də baxaram, yeməyini də hazırlayaram, duraq. Mən özüm bilərəm, ərimdə necə yaşayıram və ərim də necə yaşayırsa məndən özü bilər. Bildim mi? Yəni, o ikin Məcid dedi ki, xeyir, heç razı deyiləm, mənim yoldaşım oyanır səhərlər məndən qabaq, yeməyimi də hazırlayır, məni də rahatlayır da, işə də göndərir və s. və ilaxır, yəni belə də olmalıdır. Deyirəm, ay valla, mən demirəm, elə olmalıdır. Olmalıdır. Amma o vaxtın fikirli ailə başçıları, düzdür, Ağsaqqal, Ağbirçəyin məsləhəti olan ailə çox xoşbəxt olur ömrünün sonuna qədər. O başqa bir məsələdir. Amma nə qədər siz öz fikirlərinizlə yeni qurulan ailələri idarə edə bilərsiniz? Yox, olmaz. Məncə, ayrı yaşamaq daha gözəldir. Ayrı yaşamaq daha hörmətlidir. Görürsünüz, məsəl üçün, elə adətimizdən götürək, bu el deyimdən götürək ki, ana ilə balanın arasında bəzən söz olur, söhbət olur. O ki, qaldı bir yad ailəyə düşən bir gəlin, hələ ki, adaptasiya olmayan, və yaxud da onlar da ona hələ adapta olmuyor. Ona görə ayrı olmaq yaxşıdır, imkanlar çərçivəsində. Bəlkə onun ayrı evi yoxdur, bu başqa bir şeydir. Qurban olum, olmasın heç ayrı. Baxın, o vaxtı hələ... 1900-cu ildir. Bizim, məsələn, mən ailə qurdum. Gedəndə dedilər ki, mənə sual verdilər ki, bir yerdən mi yaşamaq istəyirsən, ayrı mı yaşamaq istəyirsən? Yəni, indi mən başımı divardan divara vura bilərəm də belə. Dedim ki, aha, o nə deməkdir ki, mən qaynatama çay süzmək istəyirəm. Mən istəyirəm, mən pişirim evdə, qaynanam dincəlsin, ondan öyrənim çox şeyi. Yəni, çox saf imişam, mən. Yəni, mən onları tələb elədim, istəyirdim ki, ayrılmıram, yox. Amma, yəni mən özümdən demirəm, bunu qətiyyən özümdən demirəm. Amma bilsəydi. Hə, amma elə ailələr var ki, doğrudan da bir evin içində iki evi sığışdırmaq çox dəhşətli bir şeydir. Ev elə sığar, ev evə sığmaz. Bəli. Biz, mən bilirsədə qadın veriliş açmaq istəyirəm. Elə xoşuma gəlir. Ürəyim gedir, baba mövzuları işləmək üçün qadın veriliş açacaq. Elə xoşuma gəlir. Mütləq. Mən də xoş deyirəm. Hətta burdan da duyurmaq istəyirəm. Çünki Zümrüd, bilirsən necədir, bu hər zaman həyatı mövzulardır, həyatı mövzulardır. Və biz nə qədər də bu mövzuları müzakirə eləsək də, sanki bir dəryadır da, yəni bitmir. O mövzular həqiqətən də bitmir. Və mövzudan bir mövzu doğurur. Nəysə. Nəsə. Müasirik. Çox gözəlik, hər şey əladır, amma keçmişdə də ilişib qalırıq. Oradan bura nə vaxt tamamilə ayağımızı təmizləyib belə gələcək, onda müasir olacaq. Amma mən köhnə fikirli qadınlardanam, məndən heç kesin içilməsin. Mən də, bəzi şeylərdə çox köhnə fikirliyəm. Mən xoşlayıram ki, belə ömür boyu özüm ilk dəfə bəyə qarşı nə hərəkət etmərəm, nə heç bir şey. Vay, vay, vay. Sola xanım bugünkü efirdən sonra qaçırtdı bütün təklif edənlərdən. Dil dönər düzünü deyək. Yox, əgər bəy məni istəyirsə, zəhmət çəkib özü mənim üzərimdə əziyyət çəksin. Vəssalam. Yox, bəsdirəm. Vəssalam, vəssalam. Hara gəlsə? Kimi nə tömadır, deyən görəkdə. Heç kim əziyyət çəkməsin. Nə olar ki, insan bir-birini niyə tapır xoşbəxt olmaq üçün? Yəni, o xoşbəxtliyi verə bilmirsə. Ay, əziyyət çəksin, mənə nələrsə eləsin. Xoşbəxtliyi verə bilmirsə, nə etmək lazımdır? Xoşbəxt verən bizə aldı. Nəsən alın? Ondan xoşbəxtlik alın. Canını alın, yoxsa xoşbəxtliyi alın. Nəsə, xarş edirəm bu mövzunu bir musiqi ilə yekunlaşdıraq. Bəli, yekunlaşdıraq. Kim oxuyur? Mən oxuyuram. Mən oxuyacaq.
Kim oxuyacaq? Mən tək qanqramasam. Pəncərədən daş gəlir, ay bəli bax, bəli bax. Pəncərədən daş gəlir, ay bəli bax, bəli bax. Xumar gözdən yaş gəlir, ay bəli bax, bəli bax. Xumar gözdən yaş gəlir, ay bəli bax, bəli bax. Səni mənə versələr, ay bəli bax, bəli bax. Səni mənə versələr, ay bəli bax, bəli bax. Hər görənə xoş gələr, ay bəli bax, bəli bax. Hamıya da xoş gələr. Bəli bax, ay bəli bax, bəli bax, ay bəli bax, bəli bax, bəli bax, ay bəli bax, bəli bax, ay bəli bax, bəli bax, ay bəli bax, bəli bax. Sizin bacıların ders fəaliyyəti göstərəcək. Səs köydə bu gün sizdə. Ay, nə gözəl efir oldu bu efir. Çox dolu oldu. Yəni, elə bu söhbətlərimizi mən təsəvvür edirəm, təmizləyib, kəsib, biçib necə paylaşacaqlar. Hə, olsun da nə olar ki? Sizcə düz deyirlərmi? Sizcə kim haqlıdır başlığı altında? Xuraman. Nə? Bu məsələlər də. Onu başlamalarını. Ailə məişət məsələləri. Kimdir müqəssir yazacaq? Kimdir müqəssir? 2024 gördüyüm qədəri ilə çox uğurlu başlayıb. Hə, şükürlər olsun. Əsas odur ki, düzdür, müəyyən sənətdə itkilərimiz oldu. Allah Gülbahar xanıma da qəni-qəni rəhmət eləsin. Agün bəylərə də yerləri cənnət olsun. Bəli, bizim bir dostumuz da Vüqar Yusufov. Allah ona da rəhmət eləsin. İmişlərə də çox gözəl. Amin, Allah rəhmət eləsin. Amma mən həmişə diqqət yetirmişəm ki, ilin bir sonluğunda, bir də əvvəllərində bir az itkilər olur. Amma qalanlara hər birisinə ilk öncə can sağlığı arzu edirəm. Bayaq gözəl bir söz vuruladın ki, dedin insan müəyyən yaşa qədər anlamır ki, can sağlığı da. Şimdi düşünür elə, canım sağlamdır da, bu nədir mənə arzulayırlar? Mənə yaxşı şeylər arzulayırlar da. Amma demirlər ki, elə həqiqətən də ən gözəl, yaxşı bir şey, yaxşı bir neymət həyatda insanın canı sağlam olmağıdır. Həqiqətən də, yəni hər birimizə ilk öncə can sağlığı arzu edirəm. Nə bilim, kimin ürəyində nə arzular varsa, hamısı çin olsun. Bizə də nə olar, Allahıma qurban olarım. Bir az da indi bizim də arzularımıza belə bir balaca, belə də göz gücüyünə. Əncam yetirsin də bir az. Nəzər yetirsin ki, yəni, hə, burada bir dənə belə də indi. Bax, Eşad müəllimin nə arzusu ola bilər ki, yəni? Həyata keçməmiş nə arzunuz qala bilər? Maşallah, nə bələr? Arzular. Ailə, bax, bostan, ev, eşi. Arzular şirin, arzu rüyadır. Ya bu yaşdan sonra nə arzu ola bilər? Evlənmək arzun yox. Xoşbəxt olmaq arzun yox. Təbii ki, nə qalır? Bəlkə nəsə... Sağ olsun. Ay, sağ ol. Öz pəncə... Vahid əzrin bir sözü var, qapı pəncərəmi özüm aça bilir. Can. Bax onu. Allah elə ömür versin ki... Amin. Onu sağlıqla yaşayaq. Ay, oram ağrıdır, buram ağrıdır, 100 il yaşayayım, elə ömür mənə lazımdır. Amma bir şey də var da... Ətrafımızdakilara o acılı və o əziyyəti çəkdirmədən. Bəli, tamamilə doldurdu. Ay, mən təşəkkür eləyirəm İdəmə. Dedik güldük, dedik güldük, verilişin axırını bətər qəmli notlarla. Mən biraz İdədən danışım da... Acıq, on göstərirsə, on bir dənə ver də bizə də. Verir də bəs. Heç vermirik ki sizə. Ana, ondan verirəm. Heç ətir vermirik ki sizə. Mən şəhsəm ondan istəyirəm. Təşəkkür edirəm Bilyoneri təzə təqdimatı ilə İdəyə. Təşəkkür edirəm İdəmizə. Yaxşı ki, onlar var. Bir dənə super iyiləri var ki, super, super. Evim doludur İdə duxuları. Nanoşlar, səhv də. Hələ mənim, hələ mənim. Çar bazara da. Baba, İdə deyildi. Baba, İdə. İdənin şamları. Amma şey, albalı İdə. İdənin o qədər ev üçün gözəl dekorları var ki. Təşəkkür edirəm İdəmə də. Minnətdarlığımı bildirirəm. Təşəkkürlər Şuşam. Təşəkkürlər Meri Butik. Minnətdaram Meri ailəsinə geyimə görə. Xuram hanım, sabah görüşək inşallah. Sona xanım xanım. Öpürəm sizləri, sağ olun, var olun. Can! Can!